Bəli. Sabir yaşadığı dövrün, mühitin ictimai haqsızlıqlarını, bəlalarını qanmaya bilməzdi. Onun qamçıladığı tiplər hər cür zümrədən çıxan adi insanlar idi. İstər xalqın canına zəli kimi daraşan, İslamın adından çıxış edərək dini əlində bayraq tutan fırıldaqçı ikiyüzlü ruhanilər, istər boynu yoğun, qarnı şiş ağalar, pullu canından artıq sevən varlılar, istərsə də ac yalavaç dolanan avam, nadan xalq, Sabirin öldürücü və kinayəli satirasına tuş gəlirdi. Gerçi pərvaz etdi ayrıplan dünən bir quş kimi, aləmi heyrətdə qoydu elmi ürfan naminə. Leyk bizlər tək hələ qadir deyildir uçmağa, rəxti xab içirə yatarkən huri qılma naminə. Böyük Sabir sözlə dövrünün bəylərinin rəsmini çəkmişdir. Təsadüfi deyildir ki, Molla Nəsrəddin jurnalında çalışan rəssam Əzim Əzimzadə demək olar ki, Sabirin əksər satiralarına şəkillər çəkmişdir. Qurban bayramı şeiri ilə ictimai bərabərsizliyin, qara cəmaatın güzaranının elə bir şəklini çəkmişdi dahi Sabir. Bayram olacaq şövkətlilər, şanlılar, dövlətlilər, pullular, milyanlılar, tir boyunlar, şişqarınlar, canlılar, qurban kəsir Xəlilullah eşqinə. Fəqir sual edir Allah eşqinə. İki qonşu bir-birinin milləti, hər ikisi bir peyğəmbər ümməti. Biri kəsir qurban, bişirir əti, o biri də baxır Allah eşqinə. Bir qonşunun oğlu geyir sallanır, qalstuk keçirir, qıraqmallanır. Atası da ona baxır hallanır, fəxr eləyir Xəlilullah eşqinə, qonşuya baxmayır Allah eşqinə. Görürsənmi bizim hacı pirini, paylamayır ətin ondan birini, qonşu sorur barmağının kirini, hacı yeyir Xəlilullah eşqinə, yatır, şişir, köpür Allah eşqinə. Dedim hacı, gözlü işin birisin, diqqət ilə irəlisin, gerisin, ver məktəbə qoyunların dərisin, elm oxulsun Xəlilullah eşqinə, çocuqları yad et Allah eşqinə. Dedi, bizdə dəri vermək sınağı yoxdur, versəm ollam arvad qınağı, bastırırıq onda xəmir çanağı, bərəkətdir Xəlilullah eşqinə, saxlayırıq evdə Allah eşqinə. Hələ baxın, görün, avam müsəlman nə düşünürdü o dövrdə? Yaşamaq istər isək, sırf əvam olmalıyız, atıb insanlığı bir cümlə, əvam olmalıyız. Yaşamaq istər içək, dəhirdə əmniyyət ilə, elmə fənnə üdəbayə, baxalım nifrət ilə, uyalım fitnələrə əldəki vəhşiyyət ilə, yatalım bəstəri qəflətdə uzun müddət ilə. Püxtəlikdən nə yetər? Biz hələ xam olmalıyız. Yaşamaq istər isək, sırf əvam olmalıyız. Balışa baş qoyalım, yorğanı vərdiş edəlim. Pəmbəyi qəfləti yox, zeybəqi dərguş edəlim. Xabi övhamı görüb, sel kimi cuş edəlim. Qeyrəti, himməti, İslamı fəramış edəlim. Dusta mayeyi qəm, düşmənə kam olmalıyız. Yaşamaq istər isək, sırf avam olmalıyız. Fikri tədris edən əşxazı kənar etməliyiz. Hər nasıl olsa bir dinləri zar etməliyiz. Ölkədən bunları məcburi fərar etməliyiz. Tez zamanda vətəni, milləti xar etməliyiz. Böyləcə naili, məqsudi məram olmalıyız. Yaşamaq istər isək, sırf əmam olmalıyız. Başqalar çox da balonlarla seyir edir hava. Biz bu seyri edirik xabidə hər cür məsa.
Qövrü oxundu, unutdun mu ki vəz etdi sənə? Dəhr fanidir, əzizim, ona uyma əbəda. Tərki dünya elə firdovsa xuram olmalıyız. Yaşamaq istər isək, sırf əvam olmalıyız. Nə bilirsən, hələ sən səhnəyi röyada nə var? Əhli zahir nə qanır aləmi mənada nə var? Hər nə var, xabda var, yoxsa bu dünyada nə var? Yaxşı yad, qol qanad aç, uç gör o məvada nə var? Həzzi röya ilə məşğul mənam olmalıyız. Yaşamaq istər isək, sırf əvam olmalıyız. Yad dolan cənnət-i əladakı rizvanlar ilə qol boyun ol məzələş huriyi qılmanlar ilə ye iç artıq kefə bax cümlə müsəlmanlar ilə qoy bu dünyanı bu kafirlərə şeytanlar ilə biz mələklərlə uçub ali məqam olmalıyız yaşamaq istər isək sırf əvam olmalıyız qoy onlar kəşfi bədayı eləsin sənət ilə paraxot ya vaqon icad eləsin zəhmət ilə. Biz verib pul minərik, yol gedərik rahat ilə. Nə münasib ki, rəqabət edək millət ilə. Bizə ağalıq edən əhlə qulam olmalıyız. Yaşamaq istər isək, sırf əvam olmalıyız. Əziz dinləyicilər, böyük şair, dahi sabirimiz öz dövrünün oğlu kimi, yaşadığı cəmiyyətdə günəş kimi nur saçmış, zülmətləri parçalayaraq kif kütürət qoxuyan aləmi işıqlandırması uğrunda ömrünü qurban verənlər sırasında çarpışmışdır. Yazdığı satiralarına görə şair hər cür təqiblərə məruz qalırdı. Bəzən ölüm qoxuyan məktublar da alırdı. Amma Sabir ona qarşı edilən hücumlardan qorxmur, öz işinə davam edirdi. Biçarə milləti oyatmaq, azacıq da olsa bir neçə nəfərini də olsa marifləndirə, ziyalandıra bilmək üçün əlindən gələni edirdi. Millətin gözünü açmaq, savadsızlara belə öz düşmənlərini tanıtmaq. Aç gözünü, bax gör canına, qanına daraşan mikroblar səni nə günə qoyub demək hər adamın işi deyildi. Bu mollalar, xanlar, bəylər, çinovniklərin ağalığı dünyasında onların özünü öz diliylə ifşa edib yarasaları qaranlıqlardan gün ışığına çıxartmaq, bax sənin qanını soran budur demək, bütün eli, bütün bir dünyanı üsyana çağırmaq, qalx gözünü aç və haqqını tələb et demək çox zor məsələ idi. Bunu yalnız dahi Sabir deyə bilərdi. Cəsarətli, güclü bir vətəndaş şair deyə bilərdi. Bunu özünə müqəddəs bir vətəndaşlıq borcu bilən şəxsiyyət deyə bilərdi. Şairəm, çünki vəzifəm budur əşar yazım. Gördüyüb nikübədi eyləyim izhar yazım. Günü parlaq, günüzü ağ, gecəni tar yazım. Pisi pis əyrini əyri düzü həvmar yazım. Niyə bəs böyle bərəldir sənə qari gözünü? Yoxsa bu ayinədə əyri görürsən özünü? Şeirə məşğul edərək xatir qəm mailimi, qoyuram qənşərimə, kağızımı, çernilimi, gəlirəm yazmağa bir kəlmə, tutursan əlimi, qorxuram ya nə üçün, çünki kəsirsən dilimi. Ey əcəb, mən ki sədaqət yolunu azmayıram, hələ gördüklərimin dörddə birin yazmayıram.